Son günlər sosial şəbəkələrdə meyxanaçı Balayəli Rızayevin idarə etdiyi Range Rover markalı avtomobilin onun deyil, Rent-a-Car'dan icarə götürüldüyü ilə bağlı iddialar yayılıb. Mövzu ilə bağlı məşhur söz ustadının əmsi oğlu İlqar Rızayev referans aza danışıb. O sözü gedən avtomobilin Balayəliyə məxsus olduğunu və iddiaların yersiz olduğunu bildirib. Sosial şəbəkələrdə bu kimi rəylərlə mən özüm də qarşılaşıram. Lakin bunların həqiqəti əks etdirmədiyini bildirmək istəyirəm. Balayəlinin Range Rover sürməsini bəzi insanlar qəbullana bilmir və ya belə deyim ki, gözləri götürmür. Buna görə də sosial şəbəkələrdə ağızlarına gələni danışırlar. Hətta bir ara həmin Range Rover'in güya Balayəlinin dostunun belə olduğunu danışanlar var idi. Ölkədə olan əsas problemlər qalıb kənarda, hər kəs Balayəli bir maşın alıb, almayıb onu gündəm edir.